Qrafon onlayndır. Qrafon komandasının yorulmadan xəbər kontentinin hazırlanması yəqin ki, sizin nəzərinizdən qaçmıyor. Biz yorulmadan çalışırıq ki, sizə maraqlı kontent təqdim edək. Bizim əziyyətimizin dəyəri isə sizin like və kommentlərinizdir. Buna görə sizə təşəkkürlər. İndi isə başladıq. Google şirkəti özünün Google I.O. konferansının tarixini açıqlayıb. Bu konferansda çoxlu yeniliklərlə yanaşı Android 12 əməliyyat sisteminin ilk public beta versiyası da təqdim olunacaq. Məlum səbəblərdən bu konferans onlayn formatda keçiriləcək. Keçən il konferansın tarixi bir neçə dəfə dəyişdirilmişdi. Səbəbi də hamıya aydındır. Buna baxmayaraq təqdimat keçirildi. Amma çox utandırıcı bir təqdimat oldu. İnanıram ki, bu ilk təqdimatda Google özünü utandırmayacaq. Bizim qonşular gördüyünüz kimi, daha doğrusu eşitdiyiniz kimi preparatordan divar deşir. Amma inanıram ki, biz bunu da atlayıb keçəcəyik. Yəni bu biz üçün problem yaratmayacaq. Davam edək. Sizə onu da çatdırım ki, aprel ayının 20-si saat 21:00-da Apple'ın Spring Loaded təqdimatı keçiriləcək. Həmişə olduğu kimi bu təqdimat Qrafon komandasının səyi nəticəsində live stream olaraq sizə təqdim olunacaq. Ona görə də hər biriniz dəvətlisiniz. Yadınızdan çıxarmayın. Təkrar edirəm. Aprelin 20-si saat 21:00-da. LG Mobile'ın bağlanması zəminində LG fanatları təqdim olunmuş, amma satışa çıxarılmayan V70 və Rollable smartfonların taleyi ilə maraqlanmağa çalışıblar. LG rəsmisi bu smartfonların olmamasını bəyan edib. Buna baxmayaraq LG öz alıcılarını atmır. Siz ekranda Android 13-ə qədər yeniləmələr əldə edəcək smartfonların tam siyahısını görə bilərsiniz. Bax, indi LG Mobile'ın gadgetləri daha çox satılır. Bu bilirsiniz mənə nəyi xatırladır? Huawei və ABŞ arasında olan problemlərin ilk dövrü. Bu dövrdə Huawei smartfonlarının qiyməti artmasa da satışı güclü artmışdı. LG fanatları da çalışırlar ki, bu əfsanəvi smartfonları öz kolleksiyalarına əlavə etsinlər. Meizu şirkəti isə fəxrlə elan edib ki, Meizu 18 və 18 Pro gadgetlərini alanların 45%-i iPhone istifadəçiləri olub. Güya ki, bu smartfonlar o qədər bomba alınıb ki, hətta iPhone istifadəçiləri öz gadgetlərini dəyər dəyməcə satıb, bu smartfonları almağa can atıb. Hətta Meizu 18 smartfonlarına görə alma istifadəçiləri öz gadgetlərindən imtina edir. Amma jurnalistləri bir sual çox maraqlandırır. Görəsən bu statistika hardan ortaya çıxıb? Bəlkə ola bilsin Meizu öz flaqmanları arasında hansısa sorğu keçirib. Bir müddətdən sonra isə bu məsələnin sadə açıqlaması ortaya çıxıb. Sən demə, Meizu köhnə iPhone-lar üçün böyük endirimlər edib. Bu endirimlər o qədər böyük idi ki, insanlar köhnə iPhone-ları alaraq bu köhnə smartfonlara xərclənən pullardan çox Meizudan endirimlər almaq daha sərf edir. Bundan başqa Meizu hər smartfon alınan özlərinin naqilsiz qulaqcıqlarını hədiyyə edir. Buradan belə çıxır ki, Meizu alıcıları iOS və Android arasında seçim etməyiblər. Sadəcə onlar sərfəli alış-veriş ediblər. Zənnimcə Meizu özlərini aldadıblar. Yumşaq xəbərləri Lenovo Legion 2 Pro smartfonu bağlayır. Sizə keçən videoda dedim axı, mənim başıma güllə çaxsalar da bu smartfonu almazdım. İndi də bu fikrimi dəyişməmişəm. Bu smartfon rəsmi olaraq təqdim olundu. Qısası, eybəcər olsa da çox güclü smartfondur. Texniki xarakteristikası və rəsmi qiyməti sizin gözünüzün qarşısındadır. Lenovo 2 ədəd soyutma ventilyatoru və 14 temperatur sensoruna əsas aksent edir. Məni isə bu smartfonda displeyin rəng ötürməsi qabiliyyəti daha çox cəlb edir. Delta I bərabərdir 0.5. Bu isə o deməkdir ki, bu smartfon vasitəsilə professional rəng korreksiyası etmək olar. Əgər Lenovo burada da bizi aldatmasa. Intel şirkəti poster yaradılması məqsədi ilə elə bir dizayna iş verib ki, bu insanın, bu dizaynerin gördüyü işdən xəbəri yoxdur. İş orasındadır ki, Intel bütün gücünü ARM arxitekturasında olan Apple M1 çiplərinin tənqid olunmasına yönəldi. Onun fikrinə görə notebooklar üçün x86 arxitekturasında olan çiplər daha yararlı sayılır. Növbəti dəfə Apple işlərinə kölgə salmaq məqsədi ilə Intel poster yaradıb. Bu posterin yuxarı hissəsində iri hərflərlə yazılıb ki, Intel çipləri ancaq nazik və yüngül laptoplar üçün yararlıdır. Aşağı hissəsində isə 11-ci nəsil Core i7-lər haqqında informasiya yazılıb. Burada maraqlı olan bilirsiniz nədir? Bu qaqa şansı ki, bu posterdə göstərilib, qarşısında olan laptop, notebook isə tamam başqa arxitekturada, tamam başqa çipdə olan MacBook 16-dır. Bu dizaynerə başa salan olmayıb ki, ay insan, bu laptop başqa arxitekturada, başqa prosesorda işləyir. Mən inanıram ki, elə Android istifadəçiləri var ki, istərdilər ki, onların sistemi iOS olsun. Yəni ki, Apple sistemi olsun.
sən də onlardansan, bilirəm. Əgər onlardansansa, kommentlərdə yaz, utanmadan yaz. Bəs görəsən elə adamlar varmı ki, gözəl iPhone-u alırlar, özlərinin iOS sistemini Android-ə dəyişsinlər? Nə bilmək olar? Bəlkə də var. Belə insanlar üçün Samsung, iPhone-lar üçün çox keyfiyyətli One UI emulatoru təqdim edib. Əsas ekran dizaynından başqa, orada tam işlək Galaxy Store tətbiqi var. Bu emulyator demək olar ki, tam funksional One UI-dır. Samsung bu emulyator üzərində böyük işlər görüb. Amma inanmıram ki, bu əziyyətin bir mənası olsun. Samsungla davam edək. Deyilənlərə görə, başqa smartfon istehsalçılarının adlı sanlı fotoaparat istehsalçıları ilə müştərək işləməsi Samsungu narahat edir. Huawei neçə illərdir Leica brendi ilə, Vivo, Carl Zeiss, OnePlus isə təzəlikcə Hasselblad ilə işləyir. Deyəsən Samsungun da adlı sanlı dostlar tapmaq vaxtı yetişib. Məsələn, Olympus. Niyə də ki yox? Bu informasiyanı Ice Universe yayıb. Deməli, əgər Ice Universe bu informasiyanı yayıbsa, deməli, belə də olacaq. Biz onlarsız nə edərdik kimi nağıllara hazır olmalıyıq. Samsung bu dırnaqarası inqilabı S22 smartfonların təqdimatına hazırlayıb. Bu yaxınlarda isə Samsung şirkəti ilə bağlı çox absurd bir hadisə baş verib. Samsung şirkəti öz televizorları üçün LG-dən OLED panellər sifariş edib. Bu il üçün LG Samsungu 1 milyon OLED panellərlə təchiz edəcək. Gələn il isə bu rəqəm 4 milyon olacaq. Bu rəqəm LG-nin istehsal gücünün yarısına bərabərdir. Samsungun OLED panellərinin LG-dən alınmasının səbəbi daha gülməlidir. İş orasındadır ki, Samsung Digital və Samsung Display tamamilə fərqli şirkətlərdir. Daha doğrusu, törəmə şirkətlərdir. Samsung Digital'ın fikrinə görə, Samsung Display'in təqdim etdiyi qiymətlər o qədər də adekvat deyil. Buna görə də Samsung Digital OLED panelləri LG-dən sifariş edib. İndi isə BBK Holding'dən olan xəbərlərə keçək. Yaxın vaxtlarda Realme, Oppo və OnePlus kimi şirkətlər 125 vatlıq cəld zaryadkadan istifadə edəcək. Deyilənlərə görə bu yeni texnologiya əvvəlki cəld zaryadka texnologiyasına uyğun olacaq. İlk belə texnologiyalı smartfonlar bu ilin ikinci yarısında təqdim olunacaq və bu texnologiya 100% flaqman smartfonlarında tətbiq olunacaq. OnePlus fanatları isə dırnaqlarını yeyərək hissli fikirləri ilə rəsmi OnePlus formunu doldurublar. Yeni bahalı OnePlus 9 qızma barəsində durmadan məlumatlar verir. Bu qızma üçün smartfonun maksimum işlədilməsinə ehtiyac yoxdur. Smartfon ilk quraşdırma zamanı belə informasiyalar verir. Bu smartfonun ən bomba elementlərindən biri Hasselblad'dan olan foto imkanlardır. Lakin istifadəçilər isə bu fişkadan istifadə edə bilmir. Rəsmi forumda istifadəçilər yazır ki, 4K icazəli videoları çəkilməsindən 1 dəqiqə sonra smartfon qızma haqqında məlumat verir və foto tətbiqindən çıxır. Bəzi isti ölkələrdə yaşayanlar isə hətta foto çəkə bilmirlər. Çünki bayırda isti olur. Oppo şirkəti isə deyəsən inqilab etməyə hazırlaşır. Oppo zaryadka konnektoru və knopkaları olmayan smartfonu bizə təqdim edəcək. Buna baxmayaraq, necəsə kabelli zaryadka bizə söz verilir. Düzü mən bunu başa düşə bilmirəm. Zaryadka konnektoru olmadan kabelli zaryadka. Ola bilər ki, Apple texnologiyasında olan MagSafe kimi nə isə düşünəcəklər bunlar. Maraqlı olan isə başqa bir məsələdir. 2021-ci ildə biz tam olaraq konnektor və knopkalardan imtina etməyə hazırıq yoxsa yox? Öz fikirlərinizi kommentlərdə yazın. 2 il bundan qabaq Meizu Zero smartfonu təqdim olunanda millətin 100% buna hazır değildi. İndi isə kanalımızda aparılan sorğular haqqında sizə məlumat verim. Biz YouTube kanalında bir neçə sorğu aparmışıq. İlk olaraq gəlin ilin smartfonu ilə bağlı səsvermənin nəticələrinə baxaq. Bu səsvermədə 34 nəfər iştirak edib. 53% iPhone 12 Pro Max, 18% S21, 15% Xiaomi Mi 10, 15% isə Redmi Note 9 Pro smartfonlarını seçib. OnePlus isə 0% ilə sonuncu yerdədir. Növbəti isə Xiaomi'nin yeni logosu ilə bağlı səsvermə idi. Bu səsvermədə 28 nəfər iştirak edib. İştirak edənlərin 20% bu dizayna əla deyib, 7% pis, 18% əvvəlki dizaynın yaxşı olmasını, 54% isə əvvəlki logo ilə heç bir fərqin olmamasını düşünür. Sonuncu səsvermə isə Xiaomi Mi 11 Ultra yoxsa Galaxy S21 Ultra ilə bağlı idi. Burada da möcüzə olmadı. Bizdə deyəsən texniki xarakteristikası pis olsa belə Samsung üstündür. Samsung özünün zəif prosesorlarında olan smartfonları bizə kosmik qiymətləri satsa belə Azərbaycan Samsungu sevir. Səsvermədə 18 nəfər iştirak edib. Galaxy S21 Ultra deyənlər 61%, Xiaomi Mi 11 Ultra deyənlər isə 39% təşkil edib. İndi isə Xiaomi. İlk Xiaomi elektrokarları haqqında xəbərlər var. Birinci bu elektromobillərin hazırlanması üçün 3 il vaxt tələb olunur.
İkinci, şirkət bu maşınların ban növünü müəyyən edə bilmir. Yəni ki, sedan və ya crossover olması məsələsi hələ də açıqdır. Səsvermədə iştirak edənlər sedan növünü seçib. Qiymətlərlə bağlı gen direktor müəyyən informasiya verib. Qiymətlər arasındakı fərq dağla təpə arasında olan bir fərqə bərabərdir. $15.000-dan $45.000 kimi. Cəmaət isə Xiaomi avtomobilləri üçün maksimum qiymətin $23.000 olmasını deyir. Bundan başqa şirkət avtomobil biznesi üçün yeni brend düşünür. Yəni ki, bu avtomobilin Xiaomi Model S olması 100% deyil. Əsas odur ki, Xiaomi əvvəlki Xiaomi olsun. Yəni ki, aşağı büdcəyə, aşağı qiymətə yüksək xarakteristikalı gadjetlər təqdim etsin. Son vaxtlarda isə Xiaomi bu sloqandan çıxır. Sizcə yeni təqdim olunmuş Mi 11 Ultraların ana platası neçəyədir? $375. Nəzərə alın ki, bu qiymət hələ Çin üçündür. Bir də ki, flaqman xarakteristikalı K40 smartfonlar üçün $310 istənilir. Ana plata demək olar ki, 2 dəfə displeydən bahadır. Sizin tam təsəvvür etməyiniz üçün deyim ki, Mi 11 Ultra'nın Avropa qiyməti $1200-dır. Buradan belə bir sual ortaya çıxır. Görəsən bizdə də Miker işləyir ya yox? Yəni ki, 2 il zamanətli displey və digər ehtiyat sitələrinin dəyişdirilməsi. Düzdür, Çində bu servis çox güclü işlənir. İndi isə bir açıq gülməli informasiyaya keçim. Naqilsiz naushniklər, qulaqçıqlar üçün paltar yuyan. Yox, səhv eşitmədiniz. Doğrudan da paltar yuyan. Bu qajet cəmaət arasında iminlə belə adlandırılır. Bu paltar yuyan $40 satılır. Bu nədir sualını verə bilərsiniz. Siz öz $15 qulaqcıqlarınızı $40 bu paltar yuyanda yuya bilərsiniz. Bu zarafat filan deyil. Bu qajetə böyük tələbat var. Sual. Euro dövrünün parkı filminə baxmısınız? Sizdən kimsə belə bir yerdə olmağı istəyir? Əgər kimsə istəyirsə, kommentlərdə yaza bilər. Neuralink şirkətinin rəhbərlərindən biri öz Twitter səhifəsində bunun real olmasını paylaşıb. Onların Euro dövrünün parkındakı kimi həqiqi dinozavrlarla dolu parkın yaradılması texnologiyası var. Düzdür, bu dinozavrlar bizim filmlərdə gördüyümüz dinozavrlardan çox fərqli olacaq. Ola bilsin ki, bu qaqaj bizi ilə məzələnir. Amma o dəqiq yazıb ki, belə bir texnologiyanın həyata keçirilməsi üçün 15 il vaxt lazımdır. Zənnimcə bizə dinozavrlarsız da yaxşıdır. Vəssalam, videonun sonuna gəlib çıxdıq. Video xoşunuza gəldisə, like edin. Nə xoşunuza gəlmədisə, kommentlərdə yazın. Bizim sosial şəbəkələrdə, yəni Facebook, Instagram, Telegram və Twitter səhifələrimizə abunə olmağı unutmayın. YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram.